Hamısa tamaşılayıcılar, mən Səfərliyev İbrahim. YouTube kanalıma xoş gəlmisiniz. Dostlar, e, videoya keçməzdən əvvəl kanala əgər abunə olmamısınızsa, abunə olmağı, videoya like atmağı və paylaşdırmağı unutmayın. Dostlar, bugünkü mövzumuz VIP di sosial şəbəkəyimizə necə qeydiyyatdan keçmədik və necə yüklənməlidir. Onu göstərəcəyəm. İndi keçək videomuza. dostlar daxil oluruq Play Store-a. Buradan vipdi yazsaq qarşımıza çıxmayacaq. Vipdi dırnaq arası yazsaz ama qarşımıza çıxacaq. İndi yazdığım kimi siz də yazsa sizin qarşınızda çıxacaq. Və gördünüz kimi vipdi yazıram. Dırnaq arası vipdi yazmalıyıq. Və gördüyünüz kimi qarşımızda Vipdi-nin sosial şəbəkəsi qarşımızdadır daxil oluruq və gördünüz kimi rahatcılığa daxil oldum. Əgər belə etsək də qarşınıza tətbiq çıxmasa, vipdi.com saytından daxil olacaqsınız. Daxil oluruq Chrome axtarış yerinə vipdi.com yazırıq. Və gördünüz kimi vipdi-nin saytı qarşımızdadır. Buradan başlayaq düyməsinə vururuq və sizi Google Play Store-a atır və qarşımızda VIPdi sosial şəbəkəsi açıldı. Mən sizə necə VIPdi sosial şəbəkəsini yükləməyi göstərdim. Bəs necə qeydiyyatdan keçə bilərsiniz, onu göstərəcəm. Daxil oluruq, yüklədikdən sonra VIPdi sosial şəbəkəsinə buradan qeydiyyat və giriş var. Biz giriş etə basmırıq. Əgər hesabımız varsa, biz nə vaxtsa VIPdi tətbiqinə daxil olmuşuqsa giriş etmişiksə giriş etdiyim düyməsinə vuracaq və şifrəmizi parolumuzu yazıb daxil olacaq. Əgər daxil ola bilməsənizsə qeydiyyat düyməsinə vururuq. İlk dəfə daxil olursunuz. Və yazırıq emailimizi, gmailimiz e də olar. Növbəti düyməsinə vururam. Vururuq. Burada gördünüz kimi şifrə daxil edin deyir. Parol təyin etməliyik. Mən öz parolumu yazıram. Siz də öz parolunuzu yazacaqsınız. Növbət növbət düyməsinə basdıqdan sonra qarşımıza belə bir yer çıxacaq. İstifadəçi adı. Deyir ki, adınızı daxil edin, soyadınızı daxil edin və tətbiqdə adınız nə olsun, onu daxil edin. Biz adımızı daxil edirik. Sonra soyad istəyir. Axırda da deyir ki, e, yəni tətbiqdə adınız nə olsun? Mən yazıram İbrahim Chess. Yəni öz kanal adımı yazıram. E, siz də adınızı öz istədiyiniz kimi də yaza bilərsiniz. Sonra deyir ki, e, cinsiyyətinizi seçin. Male, kişi, female, qadın, azədə, yəni e, bəllə etmirəm. Buradan mən male seçdim. Növbəti Deyir ki, siz üzrünü daha öncə, yəni deyir adınız daha öncə daxil edilib. Bu sizdə də ola bilər. O zaman əxrinə e, rəqəm qoya bilərsiniz və ya adınızı dəyişdirə bilərsiniz. Mən 34 qoydum və növbətiyə basdım. Buradan e, istədiyiniz kimi, yəni down tarixinizi seçə bilərsiniz. Mən e, yəni bu fake hesab olduğu üçün istədim seçirəm. Növbətiyə basıram uğur tarixini seçdikdən sonra növbəti düyməsinə vururuq. Və gördünüz kimi 50 tətbiqi açılır. Fırlanmalar ola bilər çünki beta versiyadadır. Dostlar, tətbiq açıldı gördünüz kimi. Instagram-la TikTok-un qarışığı deyə bilərik. Gördünüz ki, məhərkəs öz şəkillərini qoyur. Altında şərh yeri də var. Gördünüz kimi şərh yerinə vururam. Burada ə, hər kəsin yazdığı şərhləri görəcəksiniz. Yuxarıdan hekayəm yerini, yəni plus işarətini görürsünüz. Ə, bura vuranda siz də hekayəyə daxil et etməyə də bilərsiniz. Çünki ə, VIP də hazırda beta versiyadadır. Tam versiyasında əlbəttə ki, hekayəyə daxil olacaqsınız. Gördünüz ki, hər kəs öz istədiyi şəkli daxil edir. Gördünüz kimi. Buradan ürək datmaq olur, gördünüz kimi. Yəni bəyənmək. Öz profilinizi necə baxa bilərsiniz? Ən sağ tərəfdə insan şərtsinə basırıq və qarşımızda profilimiz çıxır. Gördünüz kimi məndə belə bir profildir. Bəs necə şəkil əlavə edə bilərsiniz, onu göstərəcəm. Altdan plus işarətinə basırıq və orada sizdən istədiyiniz şəkli seçib video olaraq da, yəni e, istədiyiniz hər bir şeyi daxil edib VIPD proqramına e, yəni ata bilərsiniz. Hər kəs də bu şəkli görəcək. Sosial şəbəkə olduğu üçün. Buradan bildirişlər yerinə də daxil ola bilərsiniz, bildiriimlərinizi görürsünüz. Axtarışlar axtarış yerində də insanların adını yazıb profillərinin nə qoyduğunu da baxa bilərsiniz sağ üstdə məktub yerinə basırıq və burada ismarışlarınızı görə bilirsiniz. Eee gördünüz kimi, yəni ümid edirəm ki, dünya axınına qarşı gedər VIP tətbiqi hər kəs, yəni bütün dünyaya tanınmış ola bilər.